ölkənin deməyə olarkı bütün bölgələrində məmruz başnalığı, vəstə səlahiyyətlərinə aşma, vətəndaş hüququnun tapdanılması halları haqqında məlumatlar var. Hərnə qədər xəbərdarlıq edilsə də, islahatlar aparılsa da, hətta həbslər olsa da, kübüt desə yığılanan yoxdur. Hər kəs öz bildiyin edir. Bu dəfə daha bir özbaşnalıq haqqında xəbər Şəmkirin Kür qəsəbəsindən gəldi. Aynur Qurbanov adlı sakin, bələdiyyə sədri Sahib İmanov və icra nümayəndəsi Fərid Fikrətlinin vəzifə səlahiyyətlərini aşaraq park ərazisini 20 min manata satdığını iddia edir. Tikintinin isə əsasən gecə saatlarında aparılması məsələnin qanunundan kənar həyata keçirilməsinə şübhələr yaradır. Qeyd edək ki, park ərazisində obyektin tikilməsi foto və videodan görünür, lakin kim tərəfindən bu müəmmalıdır. Hər halda vətəndaşın iddiası belə deməyə əsas verir təsləndirilən ideyalarla bağlı qarşı tərəfin də mövqeyi olarsa, işıqlandırmağa hazırıq.